Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tip xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə bax bu City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Bələdçiniz mənəm Günel İbadova. Ağcaqanadların dişləməsi nəticəsində yaranan bu xəstəlikdən insanın qızdırması artır və heç cür düşmək bilmir. Nəticədə adam dünyasını dəyişir. Porto Rikoda yayılan bu xəstəliyə görə ölkədə fövqəladə hal elan olunub və Səhiyyə Nazirinin açıqlaması var. Baxaq görək həmin ölkənin Səhiyyə Nazirliyi nə deyir? Mən isə xatırladım ki, 2023-cü ilin avqust aylarında da bu xəstəlik kifayət qədər dünyada yayılmışdı. Azərbaycanın Səhiyyə Nazirliyi isə belə bir məlumat yaydı ki, ölkəmizdə bu xəstəliyə yoluxma kimi bir hal mümkün deyil və bunun qarşısı alınıb. Artan dank xəstəliyinin yoluxma hallarına görə fövqəladə vəziyyət elan edilib. Porto Riko Səhiyyə Nazirliyi ölkədə dank qızdırması hallarının artması ilə bağlı açıqlama verib. Açıqlamada ilin əvvəlindən bu yana ölkədə ən az 549 dank qızdırması hadisəsinin aşkarlandığı, əksəriyyətinin paytaxt San Juan şəhərində olduğu, 340-dan çox insanın isə xəstəxanada müalicə aldığı bildirilib. Səhiyyə Naziri Carlos Millado mövzu ilə bağlı verdiyi açıqlamada bu il dank qızdırması hallarının rekord sayına çatdığını bildirib. Ümumdünya Səhiyyə Təşkilatının Tropik Xəstəliklər bölməsinin direktoru Raman Velayuthan fevral ayında açıqlayıb ki, 2023-cü ildə dünyada 5,5 milyondan çox dank qızdırması hadisəsi aşkar edilib. Xəstəlikdən 5000 nəfər ölüb. Dank qızdırması tropik və subtropik bölgələrdə baş verən xəstəlikdir. İnsanlara ağcaqanadlar vasitəsilə keçir. İnkubasiya dövründən sonra ümumiyyətlə yüngül qızdırmaya səbəb olan xəstəlik bəzi hallarda ölümlə nəticələnir. Xatırladaq ki, Səhiyyə Nazirliyi 2023-cü ildə Azərbaycanda dank xəstəliyinin yoluxma riskinin olmadığını qeyd edib. Hazırda qida əlavələri dünyanın bir çox ölkələrində aktualdır və insanlar arıqlamaq üçün normal yeməkdən yox, məhz bu əlavələrdən istifadə edirlər. Yaponiyada 76 nəfər bir firmanın qida əlavəsindən zəhərlənib və xəstəxanaya yerləşdirilib, bir nəfər isə həyatını itirib. Deyilənə görə, həmin bu qida əlavəsi qırmızı düyüdən hazırlanıbmış. Yaponiyada 76 nəfər qida əlavəsinin yan təsirləri səbəbindən xəstəxanaya yerləşdirilib, onlardan bir nəfər dünyasını dəyişib. İlk ölüm qırmızı düyü mayasından istifadə edilərək istehsal edilən və xolesterin azaltdığı iddia edilən qida əlavələri nəticəsində baş verib. İstehsalçı tərəfindən edilən açıqlamada 2021-ci ildən bəri Benny Koji Cholesta Help adlı əlavədən istifadə edən bir nəfərin böyrək çatışmazlığından öldüyü bildirilib. Həmin şəxsin ölüm səbəbinin qida əlavələrindən istifadə ilə bağlı olub-olmadığını müəyyən etmək üçün ətraflı araşdırmalara başlanıldığı bildirilib. Şirkət istehsalçıları tərkibində qırmızı düyü mayası olan qida əlavələrindən istifadəni dayandırmağa çağırıb və yan təsirlərindən şübhə doğuran bütün məhsullarını bazardan geri götürmək qərarına gəldiyini açıqlayıb. Ağciyər xərçəngi ilə bağlı isə xoş xəbərim var. Məsələ burasındadır ki, alimlər yeni peyvənd icad edib və peyvəndin 90,9% ağciyər xərçəngini sağaltdığı iddia edilir. Hazırda peyvəndlə bağlı tədqiqatlar sona çatıb və insanlar üzərində tədqiqatlar başlayıb, uğurlu nəticələr əldə edib. Ümid edək ki, yaxın zamanlarda peyvəndin satışı və kütləvi əhaliyə çatdırılması prosesi başlayar. Britaniya alimləri ağciyər xərçənginə qarşı dünyada ilk peyvəndi hazırlayıb. Alimlər iddia edir ki, bu vaksin xəstəliyin 90%-ə qədərinin qarşısını ala bilir. Peyvəndin 3000 dozasını yaratmaq üçün komandaya LungVax xeyriyyə şirkətindən 1,7 milyon funt sterling vəsait köçürülüb. Dərmanın koronavirus peyvəndi ilə eyni şəkildə işləyəcəyi gözlənilir. Vaksini Oxford Universiteti və biofarmasev şirkəti AstraZeneca hazırlayır. Peyvənd ağciyərlərdə xərçəng hüceyrələrini məhv etmək üçün bədənin immun sistemini aktivləşdirəcək. Mənşəyi bəlli olmayan və hələ də insanlığın çözə bilmədiyi xərçəng xəstəliyi. Məhz bağırsaq xərçəngi isə insanların ən çox həyatını itirdiyi xəstəliklərdən biridir və nəyə görə bu belədir? Və necə olur ki, 4-cü mərhələyə qədər, yəni ən ağır mərhələyə qədər gəlib çıxana qədər bu xərçəng ağrı vermir və sakitcə öz olduğu yerdə böyüməyə davam edir. Bu barədə Baku City Hospitalın uzman ümumi cərrahı doktor Xəyal Aslanov danışıb. Baxaq görək, doktor hansı detalları bizə izah edəcək?
Ölümcül xəstəliklər sırasına daxil olan bağırsaq xərçəngi son mərhələyə qədər ağrısız davam edə bilər. Bu sözləri Səhiyyə televiziyasına müsahibəsində ümumi cərrah uzman doktor Xəyal Aslanov deyib. Qalın bağırsağın xərçəngində və ya polibində hər zaman şikayət olmur. Hətta 80% hallarda o şiş toxuması böyümədikcə, ətrafındakı sinirləri sıxışdırmadığı müddətcə ağrı şikayəti olmur. Daha çox qanaxma şikayəti olur, rektal qanama, yəni defekasiya sırasında nəcislə birlikdə qan görülməsi və ya qara rəngdə bir nəcisin görülməsi xəstələrdə daha çox tarif etdikləri şikayətlərdir. Hər nəcisdə qan görülməsi xərçəng xəstəliyi deyil, hətta 80% xərçəng xəstəliyi deyil. Daha çox bu proktolojik bölgənin xəstəliklərindən olur, bu hemoroidlərdən, anal çatlardan və ya fistüllərdən daha çox görünür. Həkim eyni zamanda bağırsaq xərçənginin aşkarlanması və əməliyyatı barədə də məlumat verib. Kolonoskopiya həm gastroenterologlar, həm cərrahlar tərəfindən icra edilən bir prosedurdur. Bu bir əməliyyat deyil, bir prosedurdur və bu prosedur dayana bilən xəstələrdə narkozsuz belə icra edilə bilirkən, daha çox ağrıya dözümsüzlüyü olan xəstələrdə çox yüngül narkoz verilərək narkoz altında da proses icra edilə bilər. Təqribi sürəsi, vaxtı 15 ilə 40 dəqiqə arasında dəyişir. Çünki hər insanın qalın bağırsağın uzunluğu fərqli olur və anatomik olaraq əyrilikləri fərqli olur. Hər xəstədə 15 dəqiqə çəkmir, hər xəstədə 40 dəqiqə çəkmir. Önəmli olan burada prosedurun bir ağırlaşma olmadan tamamlanmasıdır. Ümumi cərrah uzman doktor Xəyal Aslanov həmçinin qeyd edib ki, ildə bir dəfə ümumi müayinədən keçmək insanların sağlamlığı üçün çox vacibdir. Erkən mərhələdə təyin olunan xəstəliklərin müalicəsi həm həkimlər, həm də pasientlər üçün çox daha rahat və asan başa gəlir. Gözəllik qurban tələb edir, bunu hamımız bilirik. Amma gözəllik hansısa bir orqanımızı vurub sıradan çıxardırsa ona dəyərmi? Ümumiyyətlə, sağlamlığı gözəllik xatirinə bada vermək olarmı? Məsələ burasındadır ki, alimlərin yeni tədqiqatı nəticəsində məlum olub ki, saçlarımızı düzləşdirən keratinlər böyrəklərimizi tamamilə sıradan çıxarır. Detallara baxaq. Saç düzləşdirici keratin məhsulları böyrək çatışmazlığına səbəb olur. Bəzi saç düzləşdirici məhsulların tərkibində glikoksilik turşusu aşkar edilib. Bu vasitələrin istifadəsi böyrək çatışmazlığına səbəb olur. Məhsulu heyvanlar üzərində sınaqdan keçirən Fransanın Paris şəhərindəki Tenon xəstəxanasının nefroloqu, tibb bilimləri doktoru Emmanuel Letanerve olub. Onun sözlərinə görə düzləşdirici krem və vasitələrin tətbiqindən 24 saat sonra son dərəcə ağır kəskin böyrək çatışmazlığı riski üzə çıxıb. Nümunələr bütün böyrək borularında kalsium oksalat turşusu aşkar edib. Tədqiqatçılar bu məhsullardan uzaq durmağı məsləhət görür. Həyat yoldaşınızla yola getmirsinizsə və aranızda hansısa xoşa gəlməz hadisələr baş verirsə, heç də keyfinizi pozmayın. Yanınızda kiminsə olmağı ömrünüzü uzadır. Bu, alimlərin yeni araşdırmasının nəticəsidir. Onlar deyir ki, tənha insanlar daha tez ölümə meyilli olurlar və dünyadan gedirlər, çünki yaşamaq üçün heç bir səbəbləri olmur. Amma cütlüklərin ən azından dalaşmaq və kiminsə yanında özünü haqlı çıxartmaq üçün yaşamağa bir səbəbi var. Əslində, düşündürücü məqamdır. Dalaşmaq üçün yaşamağa dəyərmi, ya yox? Xəstəxanaya müraciət edən 65 yaşdan yuxarı insanların yarıdan çoxu tənhadır. Amerika Birləşmiş Ştatları alimləri müəyyən edib ki, xəstələrin həyat keyfiyyətinin pisləşməsinin səbəblərindən biri də məhz onların yalnız olmağıdır. Məlum olub ki, sosial əlaqələrin sayı, qidalanma, yuxu rejimi, fiziki fəaliyyət, pis və yaxşı vərdişlərdən daha çox sağlamlığa təklik təsir edir. Tənhalıq nəticəsində gündə 15-dən çox siqaret çəkmək ölüm riskinə səbəb olur. Tənha insanların sayı artmaqda davam etdiyindən həkimlər həyəcan təbili çalır. Onlar xəstəxanalarda yaşlı insanlar üçün tənhalıqlarını azalda və həyat keyfiyyətini yaxşılaşdıra biləcək müxtəlif maraq qrupları yaratmağa başlayır. Xatırladaq ki, ölkəmizdə yaşlı insanların birlikdə sosial aktivlik göstərməsi üçün bir çox qurumlar və təşkilatlar var. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləyin. Xəbərlərə isə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.